Olar mı ki Faiq Ağayevi toya dəvət edirsən və o başqa bir səslə oxusun yəni? Faiq Ağayevi toya dəvət edirsən, gəlir və Faiq Ağayev kimi oxuyur da. Burada da elədir. Yəni bir tərcüməsinin qələmindən çıxan bir mətn mütləq o tərcüməsinin keyfiyyətindən uyğun çıxacaq. Keyfiyyətli kitab yazılması qədər onun tərcüməsi də önəmlidir. Amma bizdə bu iş nə qədər keyfiyyətlidir? Bəzən insan bir kitabı Azərbaycan dilinə tərcümə olunmuş nümunəsindən oxumaq istəsə də alınmır. Ya sözlər düz tərcümə olunmur, ya da cümlələr yarım qalır. Nəticədə isə müəllifin oxucuya çatdırmaq istədiyi məna itir. Uğur qismətli də bu problemi yaşayır. Deyir tərcümənin keyfiyyəti həm də mövzuya görə dəyişir. Xüsusilə mənim ixtisasım elə bir ixtisasdır ki, az tapılır ölkədə. Buna görə də bizim dilə ümumiyyətlə o kitab yoxdur. Elə antropologiya kitabları yoxdur. Mənim ixtisasım antropologiyadır. O varsa da, yəni yaxşı tərcümə olunmayıb. İfadəsi yaxşı deyil. Məsələn belə deyim, çox görür ki, anlamır tərcüməsi. O yeri bir cümləni atır. O da bütün mənanı məhv eləyir. O da qısaldır, həm kitabın qısaldır ölçüsünü. Həm onun bədii zənginliyini öldürür, həmçinin də mənasını zəiflədir. Tərcüməçi Namiq Hüseynov deyir, tərcümələrin zəif olmasının ilk səbəbi qonorarın az olmasıdır. O, Türkiyə, Gürcüstan kimi qonşu ölkələrdə tərcümə üçün tərcüməçiyə kifayət qədər vaxt və pul ayrıldığını qeyd edir. Deyir, bizdə isə vəziyyət tam əksidir. İstər vaxt baxımından, istərsə də ödəniş. Bir kitaba təqribən 400-500 manat qonorar verilir və tərcüməçi üçün də lazımdır ki, ard-arda 2-3 kitab tərcümə eləsin ki, ən azından ayda bir 700-800 manat pul qazana bilsin, bir neçə aya bu qədər kitab tərcümə eləsin. Bir redaktora bir kitabın redaktəsi üçün təqribən bir həftə 10 gün vaxt ayrılır. Və konveyer üsulu ilə bəzən bir nəşriyyatda 2-3 redaktor olur və amma o nəşriyyata baxırsan ki, bu yüzlərlə kitab buraxıbdır indiyə kimi. Bu onu göstərir ki, bu 2-3 redaktor illər uzunu ara vermədən qısa müddətə redaktə eləyərək işləyiblər. Bu sahədə qanunvericiliyin zəif olmasını dilə gətirən tərcüməçi deyir, müqavilənin olmaması da ayrı problemdir. Onun sözlərinə görə bəzən nəşriyyatlar bundan istifadə edir, tərcüməçinin ödənişini vermir. Müqavilən olmadığı üçün nə məhkəməyə müraciət edə bilirsən, nə də bir şey. Naşirlərdən tələb olunmalıdır ki, tərcüməçinə mütləq müqavilə bağlasın, mütləq onun üçün sosial ödənişlər ödəsin, mütləq vergi ödəsin və mütləq müqavilə üzrə bir dövr qoyulsun ki, həmən dövrə onun pulu veriləcəkdir və bir qiymət qoyulsun ki, o qiymətdən aşağı qiymətə tərcümə olunmasın. Ayda məsələn 50 min, 100 min qazanan nəşriyyatlarımız var, amma onlara da geçsən deyirlər ki, biz pul qazana bilmirik. Yəni bu elə bir şeydir ki, biz gedib tərcüməçi kimi mağazalarda yoxlaya bilmirik ki, bizim kitablarımız yaxşı satılıb, satılmayıb. Bizlə məsələn heç bir müqavilə yoxdur. Məsələn deyək ki, bax. Qanun nəşriyyatın təsisçisi Şahbaz Xudoğlu isə deyir, tərcümə gəlir gətirən sahə deyil. Tərcüməçilərə ayrılan qonorarın az olmasına gəldikdə isə, deyir, diqqət edilsə, bu işdə ən az qazanc payı elə naşirlərin üzərinə düşür. Türkcə gedən səhvləri görə bilmirlər. Elə bilirlər ki, türkcə tərcümə əladır. Yox, türk naşirləri də eyni şikayəti görürlər, üzləşirlər. Türklər şikayət edir ki, tərcümələr keyfiyyətsizdir, filan, nə bilim nə. Orada da deyirlər copy-paste-dir, orada da deyirlər Google Translation-dir. Elə tərcümə işinə ayrılan puldan danışmışkən, söhbət arası bir kitabın istehsalı prosesinə də toxunur. Şahbaz Xudoğlu deyir, bəzən elə kitab olur ki, satıcıya 500 ədəd buraxırsan, elə 500-ü də qalır. Bu işdə ən ki, az qazanc payı naşırın üzərində düşür. Tərcüməsi pulunu alıb gedir. Redaktor pulunu alıb gedir, korrektor da pulunu alıb gedir. Amma bütün nə tənqidlər var, nə istehsalat prosesində baş vermiş xətalar var və hamısı naşırın üzərində qalır. Nə geri qayıdan kitablar var, nə bıraq olan kitablar var, hamısı naşırın üzərində qalır. Bəs əhali necə düşünür? Xarici ədəbiyyatların Azərbaycan dilinə tərcümə olunmuş variantları onları qane edirmi? Eləsi var ki, tərcüməsi yaxşı olur. Amma azdır da, çox azdır. Biz düz əsasən dərs kitabları, biz üçün maraqlıdır, ixtisasım riyaziyyatdır. Amma təbii ki, özündə olan, dilin özündən oxuyanda daha çox məlumatlanırsan, daha rahatdır. Amma əksər kitabların tərcümələrində çox çətin izahları.
çətin verir ya da dolayı gəlir? Ədəbiyyatda məsələn üst tutuqda xarici dillərdən ingilis dilində var, türk dillərində var ki, məsələn, araşdırırsan ki, bir sözün tərcüməsi müxtəlif deyək ki, yozumlara gedir çıxır, ona görə də qanun etmir. Bəzən əslində sözlərdə problem olur, rus dilin dərslik kitablarında məsələn çox olur da. Dərslik kitablarında cümlələr biraz erməni budaq cümləsi deyirlər, o tip olur. Bilirsiniz, əsəri tərcümə eləyəndə insan o əsərin içində olmalıdır. Əgər onu mexaniki tərcümə eləyirsə, onda oradan çoxlu nöqsanlar bizə çıxır. Tərcüməçiləri aldıqları qonorar, nəşriyyatı isə qazancı qane etmir. Oxucunu isə düşündürən kitab tərcüməsinin keyfiyyətidir.